Salam Ədəbiyyat TV-nin hörmətli izləyiciləri. Bugün biz növbəti verilişimizdə səhərin ilk işığı, Bosforun sahillərinə toxunan, minarələrdən yüksələn səsi şəhəri oyadan bir məkanda, İstanbulda, Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi Dədə Vaqifin bir neçə şeirinə nəzər yetirəcəyik. Və heç şübhəsizdir ki, Dədə Vaqif böyük türk şairidir. Onun türkülüklə bağlı yazmış olduğu əsərlər təkcə Azərbaycanda yox, həm də Türkiyədə, eyni zamanda Qazaxıstan, Özbəkistan, Qırğızıstan, Türkmənistan, Türkiyə, Azərbaycan kimi böyük türk dövlətlərində səslənir. Bugün də biz tarixin nəfəs aldığı, hər küçənin bir səhnəyə çevrildiyi məkanda onun şeirlərini səsləndirəcəyik. Və şübhəsizdir ki, hal-hazırda da havanın yağışlı olması bir növ Dədə Vaqifin yaradıcılığının peşəkarlığını göstərir. O sanki hadisələri uzun illər öncədən görür. Keçmiş xatirəni yuyur yağış, dənizlə mən qoca qalmışam. Ömrümün güzgüsü sınmış, xatirəni yavaş yuyur yağış. Üzümə qırışlar çöküb, dünya mənim idi, sənli. Qəlbimə qaranlıq çöküb, yağış yuyur, tozu da sənsiz. Qanadı qırılmış bir quşam, uçmaq istərəm, uça bilmirəm. Şaxtadan donmuş bir quşam, quşlara sözüm deyə bilmirəm. Saçım ağ duman çöküb, keçən günlər solur sənli, sevgiyə qaranlıq çöküb, yağış yuyur, gülü də sənsiz. Mənim çiçəyim şeiri. Qeyd edək ki, bu şeirin çox məşhur mahnısı da var və bu mahnı hər kəs tərəfindən çox sevildi. Mən sənin gözünə baxanda gülsün gözün, sevgidən danış. Məxmər telinə sığal çəkəndə sən şirin şəkər, dilindən danış. Gül açsın, ətrini duyum, ay ətirli qönçəm, çiçəyim. Bahar gəlib, gülsün ürəyim, ay mənim banu çiçəyim. Bəxt böcəyim, mənim çiçəyim, qara tellərinə çiçəklər düzüm. Gəl məhəbbətin eşqi ilə gülüm, gözümə bax, ay canım gözüm. Gül açsın, ətrini duyum, ay ətirli qönçəm, çiçəyim. Bahar gəldi, gülsün ürəyim, ay mənim banu çiçəyim. Bizim bugünkü verilişimiz sona çatdı. Biz Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi Dədə Vaqifə böyük uğurlar arzu edirik və önümüzdəki vaxtlarda görkəmli şairin mükəmməl kitab təqdimatında keçirəcəyik. Şairimizin səsi Avropa, Amerika, Asiya və bütün kainatdan gəlir.